Bu videoda rəqəmsal kameranı nəzərdən keçirəcəyik. Kameranın üzərində iki düymə var. Biri yandırıb söndürmə, digəri çəkiliş düyməsidir. Şəkil çəkmək üçün ilk öncə açıb bağlama düyməsinə, sonra çəkiliş düyməsinə basmaq lazımdır. İndi onları çıxarıram. Bunlar metal membran açarlarıdır. Buradakı birləşmələrin həqiqətən çox balaca olduqlarını görürsünüz və buna görə də onları lehimləmək çətin olacaq. Arxa tərəfdəki bu 4 nöqtəyə baxırıq. Bu nöqtələr açarların ana karta qoşulduğu nöqtələrdir. Bunları kəsirik. Edəcəyimiz ilk şey kamerayı işləmək üçün hazırlamaqdır. Onu gücləndirmək üçün bir yol tapmalıyıq. Bit Z robotunun elementlərini bunun üçün istifadə edə bilərik. Bunu müsbət dövrəyə lehimləyəcəyik. Bu uca elementləri birləşdirəcəyik. 22-lik kabeli lehimləyirik. Müsbət olduğu üçün kabel qırmızı rəngdədir. Bu, qırmızı kabeli göstərməyin simvolik bir yoludur. Yenidən arxaya baxırıq. Element birləşmələrinin hara getdiyini görə bilərik. İndi də mənfi dövrə üçün 22-lik qara kabellə elementi birləşdirəcəyik. Bu bizim mənfi və ya torpaq telimiz olacaq. Bunu da lehimləyirik. Bu iki kabelə 5 voltluq güc verdikdə rəqəmsal kameranı işlədə biləcəyik. Demək olar ki, elementlər üçün normalda edəcəyimizi biraz dəyişdiririk. Yandırıb söndürmə və deklanşör düymələri üçün balaca bir kabel istifadə edirik. Bu 38-lik maqnit kabelidir. İndi sadəcə kabelin izolyasiyasını soyuruq. İzolyasiya lakdır. Beləliklə, biz sadəcə lak örtüyünü soyuruq və kabeli lehimləmə üçün hazırlayırıq. Lak örtüyü yox olduqdan sonra lent ilə kontaktlarda birinə birləşdirəcəyik. Bu kabeli saxlayacaq. Belə bir kabel istifadə etməyimizin səbəbi az yer tutmasıdır. Beləliklə, lehim kontaktlara təsir etməyək. Əks halda açar işləməyə bilər. Kabeli lehim vasitəsilə biraz isidirik. Bu biraz böyükdür. Əgər daha balacasını istifadə edərsəniz, daha rahat olarsınız. Buraya sadəcə biraz lehim edirik. Bunu etdikdən sonra birləşməmiz hazırdır. Eyni şeyləri ikinci kabel üçün də edirik. Doğru yerdə olduğundan əmin olmalıyıq. Üçüncü kabel üçün də eyni şeyləri edirik. Bu üçüncü naqilimizdir. Yenidən həmin yerə bərk edirik. Bu kabellərin bir-birindən ayrılmağı çox önəmlidir. Əks halda açar işləməyəcək. Yenidən dördüncü üçün də edirik. Doğru miqdarda lehimləmək üçün biraz praktik etmək lazımdır. Əlaqələr arasında körpü olacaq qədər çox deyil. Əgər bu üsulla çox tanış deyilsinizsə, mütləq öncədən yoxlama etmək lazımdır. Aha, kabellərin dövrəyə yapışdığından əmin olmaq üçün çıxardıb yenidən yapışdırırıq. Bu vacibdir, çünki lehim əlaqələri çox güclü deyil. Bir anda kabeli çəkdikdə bütün birləşmə dağıla bilər. Burada motor kontroller var. İndi mənfi kabeli kameradakı mənfi kabelə birləşdiririk. Sonra elementdəki mənfi kabeli eyni dövrədəki uzla birləşdirəcəyik. Müsbəti isə dövrənin ən sağındakı uca bağlayırıq. Bu 12 voltluqdur. Müsbət 12. Bunu da ən sağdakı dövrə ucuna bağlayırıq. Bunu edəndə mənfi kabel yerindən çıxdı. Naqili bateriyadan yenidən birləşdirməyə ehtiyac var. Yenidən birləşdirdikdən sonra qalan hissədə kameradakı müsbət hissəni mərkəzi uca yerləşdiririk. Bu 5 voltdur. Kamerayı işə salmaq üçün 5 volta ehtiyacımız var. Voltmetr buradadır. Güc elementdən motor kontrollərə gedir. Ortadakı balaca çipdən keçir. Bu çip 12 voltu 5 volta çevirir. Voltmetri ilk mənfi uca, sonra ortasının üstünə qoyuruq. Görürsünüz ki, bu 4,98 voltdur. Yəni, doğru miqdarda gərginlik kameraya keçir. Kameraya gərginlik gəlib gəlmədiyini yoxlayırıq. Eynidir. Əslində kameranı işlətmək üçün lazım olandan daha çox var. Məncə bu, tolerantlıq çərçivəsindədir. Yəni, kifayət qədər gərginliyimiz var. İndi bu iki kabeli bir-birinə bağlayacağıq. Bunu edərək bu kameraya güc gəlib gəlmədiyini yoxlayacağıq. Doğru birləşmələri etsək, kameraya güc gedəcək. Beləliklə, LCD ekranının yandığını görəcəyik. Görək olurmu? Bəli, yaxşı görünür. Bunlar güc kabelləridir. Bunlar güc axınının kameraya axmasını icazə verir. Əgər şəkil çəkmək istəsək, iki çəkiliş kabelini istifadə etməliyik. Nə baş verdiyini görə bilərsiniz. İki güc kabeli L298 çipinin üstündəki metala toxundu və birləşmə yarandı. Buna görə də kabellərin bir-birinə dəymələrinin qarşısını almaq çox önəmlidir. Çəkiliş kabellərimiz buradadır və budur. Onları bir-birinə bağladıq və şəkil çəkdik. Bunu indi dövrəyə birləşdirəcəyik. Beləliklə, Arduino şəkil çəkildiyini və bu kameranın açılıb bağlandığını idarə edə biləcək. Kabelləri bir-birindən ayırdığımıza görə dövrəyə qoşub Arduino ilə idarə edə bilərik.